Gəldik çatdıq Sandoqdun Sindoqdiya Sandoq Sandruqın qızı Sandoqdun məzarına. Demək olar o şəhadət olan yeridir ki, ileridə sizə tozif verəcəm. Bu da bunun tablosu ki, yolun qıdağına vurublar. Çox adam ki, gəlir heç bura baş vurmur. Gəldik çatdıq Sandoqdun məzarına. Bildiyiniz kimi Sandoqd bir padişahı meşpərəstinin qızı olaraq Məsihiyyət dininə iman gətirib və Tatavuz ilə birlikdə şikəncə ilə bunu şəhid ediblər Məsihilərin dediyinə görə. Bu bənansı görürsünüz Sandoqdun. Demək olar, şəhid olan yerində bir dənə tikinti tikiblər və burada əsrdən bir dənə abidə düzəldiblər ki, Məsihiyyət dövründə burada xanımlar da rahibə olaraq burada Tanrını ibadət eləsinlər. Gördüyünüz kimi gərək kilisada görsənir və uzaq fiyudan. Bura yaxındır. Demək olar, buranın tarixçəsi UNESCO-nun Asari səbtici, Pərvəndəy səbti 2008-ci ildə səbt olunubdur. Dəqiq tarixi bilinmir, amma orada yazılıb ki, 60-cı ili miladi ta 239-u ya 38-i miladiyə olur. Sandroqun qızı olaraq bura Sandoqd adlı bir dənə Məsihin bura yeridir. Gördüyünüz kimi bir müstətil və dörd köşə bir dənə məkandır ki, düzəlibdir. Mən də buranı təsvirə çəkib və sizinlə Maku Bilgi kanalında paylaşacağım. Gərədaşlardan baxdığınız kimi tamqalardan xaç əlaməti xas mimari ilə düzəlibdir. Əlbəttə yol açıqdır. Şəhid olduğu yerdir. Dediklərə görə Sandoqdun məzarı buradır. Sizinlə bahəm gedirik ki, Sandoqdun məzarını görək. Bəli. Gəldik çatdıq. Sandoqdun məzarı ya Bəqul-i Məruf o rahibələrin qaldığı yer. Burada demək olar Məsihilərin xütbə oxuduğu yerlərdir və burada taxtalar var ki, burada şam yandırırlar. Pillələrdən çıxıb
birlikte sizinle paylaşacağımız dersler. Sağ olun, selamet kalın. Burada sandoktun. Mensup olduğu, şahit olduğu yerdi. Ben Ferzin Simpur, Mako Bilgi kanalının. Çok sağ olun, var olun.